yadındadır da. Qonşunun da uşağın verdi əlimə ki, oğlun olacaq. Göy ay bacım, sonra Elnur oldu, doğrudan ölürsün. Mənim əlimdən tut, apar bir ailəvizin içinə sal. Bir dinən ki, bu mənim anamdır, bu mənim atamdır. Qoxum əqrabam dinən də. Bəlkə səhər çıxasız, indi gecə vaxtı yola çıxmaq. Mən özüm billə haçan çıxmaq lazımdır. Cənnət xalda məni çox istəyir. Qına masalar hər gün məni qonaq çağırar. Ləman, ağzının danışığını bil. Deyəsən, biz sənin evində yoxa, sən bizim evimizdəsən. Hans qurban olasan, solmaz xalaya. İndi bu saat sənə elə söz deyərəm ki, dəymişin dura-dura kanlı dökülər. Sən bu qədər qudurmusan ki, gedib məndən gizli bacıma şikayət edirsən, ha?